Son günlər sosial şəbəkələrdə güya mexaniki elektron sağacların təbii qazla bağlı daha çox sərfiyyatı qeyd aldığı barədə müxtəlif yanaşmalara rast gəlinir. Azərqaz İstehsalat Birliyi bildirir ki, deyilənlər həqiqəti əks etdirmir. Qaz ölçü qurğuları, yəni sayğacların hamısının funksiyası sayğacdan keçən təbii qazın sərfiyyatını qeyd almaqdır. Smart kart tipli sayğacın sərfiyyatı az, mexaniki elektron sayğacın isə sərfiyyatı çox qeydiyyata alması mümkün deyil. Bu ölçü qurğuları standartlara cavab verir. Bu sayğaclar ölkəyə gətirildikdən sonra ən müasir üsullarla test olunur, yoxlanılır, daha sonra istismara verilir. Bu sahə üzrə müvafiq dövlət qurumu olan Azərbaycan Metrologiya İnstitutu bu prosesə nəzarət edir. İstənilən vaxtı abonent özünün qazdan istifadəsi, sərfiyyatı ilə bağlı, ödənişi ilə bağlı abonent saldosunu əldə edə bilər. Bununla bağlı Asan Xidmət və Asan Kommunal Mərkəzlərinə müraciət edib bunu əldə etmək mümkündür və yaxud da ki, elə Azərqaz İstehsalat Birliyinin 104-185 sahəli çağrı mərkəzinə sorğu vermək olar zəng edərək, onlar öz borcları və sərfiyyatları barədə məlumat əldə edə bilərlər. Ceyhun Səfərov həmçinin bildirdi ki, Azərbaycan Metrologiya İnstitutu tərəfindən ölçmə vasitələrinin tipinin təsdiqi məqsədi ilə keçirilən sınaqların nəticələri əsasında ölçmə vasitəsinin tipinin metroloji və texniki tələblərə uyğunluğu barədə qərar qəbul olunur. Tipi təsdiq edilmiş ölçmə vasitələri dövlət reyestrinə daxil edilir. Dövlət reyestrinin qeydiyyatı isə qanunvericiliyə uyğun qaydada müəyyən edilir. Tipi təsdiq olunmuş ölçmə vasitələri haqqında məlumat mərkəzləşdirilmiş məlumat fonduna daxil edilir. Həmçinin Azərbaycan Metrologiya İnstitutu publik hüquqi şəxsinin rəsmi internet səhifəsində yayımlanır.